Həmcins xəbərləri olan cümləni müəyyən edin. Qız gəlinlər qırmızı yaşıl parçadan paltar geyib, ipək kəlağayı örtmüşdülər. Cəmi bir xəbərimiz var, o da örtmüşdülər fe'lidir. Ümumiyyətlə bu cümlədə həmcins cümlə özvü yoxdur. Qırmızı yaşıl parçadan paltar geyib fe'li bağlama tərkibinə daxildir. Humayın mavi gözləri həmişəki kimi parlaq və canlı görünürdü. Görünürdü necə? Parlaq və canlı. Həmcins zərflik var, xəbərimiz bir dənədir. Onun təzəcə yuyulmuş ağ üzü səhər açılmış nərgiz kimi zərif və təravətli idi. Təravətli idi və zərif idi və bağlayıcısı ilə bağlanmış iki xəbərimiz mövcuddur. Cavabımız elə bu variant olacaq. Quşların həyəcanlı səsləri bir-birinə qarışaraq coşqun bir simfoniyanı xatırladırdı. Burada da cəmi bir xəbər istifadə olunub. Mən yaşamağı sevən, cəmiyyətə xeyir verməkdən qürurlanan zəhmətkeş adamam. Cəmi bir xəbərimiz var, o da adamam ismidir.